Yuxuda görürdüm ki, məsələn, canavar üstümə gəlir, mənim ayaqlarım tutulub, yerəyə bilmirəm. Yuxudan qalxdımca həqiqətən ayaqlarım tutulubdu, hərəkət edə bilmirəm. Bəli, çox maraqlı bir sualdır. Buna yuxu iplici deyirlər. Səbəb çox maraqlı bir şey deyəcəm. Məndə demə, hə, ayaqlarım yuxunun REM fazası var, non-REM fazası var. REM fazasında bizim əzələlərimiz filiz olur. Belə yaranıb ki, beyin REM fazasında biz yuxu görəndə əzələlərimiz həqiqətən iflic olur. İfliz olur REM fazasında. Çünki yuxuda görəndə biz məsələn sizdiyan hadisələri görə bilərik, dava görə bilərik və başlayıb dalaşa bilərik, yanımızda yatana xəsarət yetirə bilərik, özümüzə xəsarət yetirə bilərik. Ona görə REM fazasında əzələlər iflic olur. Emosional yüklü daşıyan yuxu görəndə biz hövlank yuxudan ayrılırıq, amma əzələlər iflic olmaqda davam eləyir. Hələ açılmayıbdı. Buna deyirlər yuxu iflici. Bu müvəqqəti bir şeydir. Sonra bir müddətdən sonra keçir gedir. Amma delta yuxu mərhələsində əzəllər iflic olunmur. Ona görə o yuxuda gəzənlər var ha, yuxuda lumatiklər deyirlər. Buna ayın bura heç bir daxil yoxdur. Lunatiklər deyirlər. O yuxuda gəzənlər delta yuxu mərhələsində olur. Onlar yuxu görmürlər. Çünki yuxu görmə mərhələsində biz əzəllərimiz iflic olur.